Rusiya ilə İran arasında qarşılıqlı fəaliyyət yeni səviyyəyə çatır. TASS xəbər verir ki, bunu Rusiyanın müdafiə naziri Sergey Şoygu Tehranda İranlı həmkarı Məhəmməd Rıza Aşdiyani ilə görüşündə deyib. O bildirib ki, Rusiya ilə İran arasında dialoq bugün xüsusi intensivliklə inkişaf edir. Biz Qərbin müqavimətinə baxmayaraq planlaşdırılan fəaliyyətimizi davam etdiririk. Rusiya və İrana qarşı təzyiqlər faydasızdır. Şoygu onu da əlavə edib ki, Rusiya yaxın şərqdə İranla birgə fəaliyyətə hazırdır.